Hər vaxtınız xeyir olsun. Dadlı və möhtəşəm təamlardan olan steak silsiləsi yenə də davam eləyir. Bu günləri Jonathan-dan nəfis bir steak yeyəcəyik. Jonathan bildiyimiz kimi sümüksüz olur və dananın bel hissəsindən götürülür. Dananın bel əti ən passiv əzələ kütləsinə malik olduğu üçün həmən o bel ətində olan hissə çox zərif və yumuşaq olur. Həm də ki, ən dadlı yeri dananın belində yerləşən həmən can əti sayılır. Bugünkü menyumuzda bayaq dediyim zərif və yumuşaq və çox ləziz can əti və can ətinin yanında olan kontrfile sayılan həmən bel ətinə məxsus olan digər əti də bir yerdə qızardacaq. Bunların ikisinin fərqi ondadır ki, bu ət biraz can ətinə baxan sərt olur. Dadlarına gəlincə isə təbii ki, can əti daha zərif və daha dadlı olur. Kontrfile isə ondan biraz, yəni bir qədər dadda geridə qalır. Amma bir söz deyim ki, bu iki növ ət də çox nəfis və çox dadlı olur. Bir şey nəzərə çatdırım ki, həmən bu can əti normal restoranlarda bir porsu ən azı 35-40 manat arası civarını dəyişir. Hələ mən bahalı restoranları demirəm. Biz isə bu bahalı, zövqlü və çox dadlı bir təamı, yəni qalın steak ətini evdə daha münasib büdcə ilə evdə necə hazırlamaq lazımdırsa öyrənəcəyik. Steakimizin yanında isə qarnir olaraq bu gözəl xırda-xırda seçdiyimiz şampinyon göbələrini eləcəyik. Göbələrlərimiz kiçik olduğu üçün bunları bütöv-bütöv pişirəcəyik. Bunlar isə həm steak-i gözəlliyi verəcək, steak də bunları gözəlliyi verəcək. İndi isə bu gözəl və nəfis təamı hazırlamağa başlayırıq. Başlamışdan qabaq sizə bugünkü sponsorumuzu tanış edəyik. Bugünkü sponsorumuz Can Əti Ailəvi Restoranıdır. Can Əti Ailəvi Restoranı öz gözəl və nəfis təamları ilə sizin xidmətinizdədir. Sakit məkan və çox dadlı yeməklər sizin zövqünüzə oxşayacaq. Həmçinin Can Əti Restoranı restoran olmaqla yanaşı ət və ət məhsullarının satışı ilə məşğuldur. Can Əti Lokantasında satılan bütün ət və ət məhsulları 100% halaldır. Bütün heyvanlar İslam şəriətinə uyğun kəsilir. Buna əmin olun, çünki mən əmin oldum və oradan çox arxayınlıqla ət məhsullarını özüm alıram. Bugün pişiriləcək steak də Can Əti Lokantasındandır. Halal ət məhsulları ilə yüksək səviyyədə bizə xidmət etdiyi üçün Can Əti Lokantasına buradan böyük təşəkkürlər bildirirəm. Başlamaq üçün isə bizə çuğun tava, duz, istiot, kərə yağı və qarnir üçün göbələrlər lazımdır. Və təbii ki, can ətləri. İlk növbədə başlayırıq can ətlərimizi hazırlamağa. Görürsünüz, bir qədər qalındır. Bir az çarşıya bunu nazikləşdirik. Götürük qalın hissəsini və ehmalca ortadan bu şəkildə bölürük və açırıq. Bu qədər açdıq kifayət edir. Ətlərin ikisi də demək olar ki, eyni qalınlıqda oldu. Minimum haradasa 1 cm var. Və ehmalca başlayırıq döyməyə. Yüngülvarı biraz döydüz, kifayət edir. İri dənəli xoray duzunu səpirik. Yeni rəndələnmiş qara istiyot. Eyni ilə ikinci tərəflərinə duz və yeni rəndələnmiş qara istiyot. Steklərin hər iki tərəflərini duru yağla başda yaxşıca masaj eləməyə. Yağ dad vermək üçündür. Yağ sadəcə olaraq qızaranda daha tez və gözəl şəkildə qızarması üçündür. Kifayətdir. İndi isə bu gözəl steklərimizi atırıq çuğun tavaya. Çuğun tava çox-çox qızmar olmalıdır. Çuğun tavada olan xətlər artıq stekimizdə mühür yaradacaq. Hər tərəfi ən azı 2 dəqiqə bu cür əldəmədən saxlayırıq. İki dəqiqədən sonra steykimizi o bir hissəsinə çeviririk. Siz bir möhürləri görürsünüz, möhtəşəmdir. İndi isə nə edirik? Həmən bu xətləri biz kvadrat xət edəcəyik, yəni dama-dama. 1 mil aldıq, indi isə ikinci tərəfini görürsünüz xətlər belədir, tavan xətləri əksdir. Və bu cür qoyuruq. İndi isə eyni ilə əks tərəfini çeviririk ki, dama-dama xət yaransın. Tikiyə verirsiniz. Möhtəşəm möhür, möhtəşəm steak. Yəni bu möhür əsasən nə üçündür? Gözəl bir vid verir və adamın iştahını super açır. Bu möhürü aldınsa, deməli sən bu işdə profesionalsan. Ətlər qalın olduğu üçün
yan tərəflər çiğ qala bilər. Ona görə yan tərəflərini bu günə başlayıb bişirməyə. Steklərimiz artıq pişib və hazırdır. İndi kərə yağını isə üzərində bu günə əridirik. Bu dad-dada qarışır. Bu kərə yağı həm əti qurumağa qoymur, həm də nəfis bir dad verir ona. Üzərinə bə yaxın kifayət edir. Yəni qalsa da onlar üstünə ərib gedəcək. Steklərimiz gözəl şəkildə pişdi, qoyuruq onları dinlənməyə. Siz bir alınan möhürlərə baxın, superdir. İndi isə qarnelimiz olan göbələrimizi qızardırıq. Tavanı qoyuruq, duruyaq və göbələrimizi əlavə edirik tavaya. Tavanı bu cür oynadın ki, göbələr hər tərəfli yağa bulaşsın və öz xodu ilə başlayın pişməyə. Şampinyonlarımız da pişir. Gördüyünüz ki, bütün halda çox gözəl görsənir. Yaxşı-yaxşı hər tərəfini pişirin ki, heç yerə çiğ qalmasın. Görsünüz nə gözəl görsənir. Şampinyon göbələrimizi qarnel olaraq düzürük yanına və bu görüntünü tamamlayır. Göbələrimizi duzlayırıq. İndi isə həmişə olduğu kimi ən maraqlı hissə yaxınlaşdıq. Degustasiya. Ət sanki pambıqdır. Fikir verin, bu sadəcə bir gözəllikdir. Əziz izləyicilər, bu gün də can ətindən steak elədik. Həqiqətən superdir. Tövsiyə edirəm, evdə mütləq bu təamla ailə üzvlərinizi sevindirin. Həqiqətən də möhtəşəmdir. Bugünlük də bu qədər. Əgər xoşunuza gəldisə, like-lar mütləq like qoyun, kommentlərdə fikirlərinizi bildirin və dost tanışlarınızı bizim kanala abunə olmağa dəvət edin. Bizi izləməyə davam edin, gələn reseptlər bundan da maraq olacaq. Gələn görüşlərə qədər.